Valla hövsələsizlik oldu və mən hesab eləmirəm ki, haqlıydım. Hövsələmi saxlamamağa görə. Ama yani siz bunu biraz evvel dediniz ki, məsələni biz qaydaya salmağa çalışıyorduk, ama aslında təhlil edirdik de ki, nə baş verib. Mən özüm də yani bir baxdım və ki, bu məni hövsələdən çıxardan nə oldu belə. Tofiq müəllimin Türkiyəyə 32 dəfə, ancaq bir dəfə Moskvaya getməsi replikasından başladı məncə. Və ondan əvvəl də müəyyən momentlər yəqin ki olub və məndə də yığılıb qalıbmış, emosional bir övqat yaranıbmış. Yəni belə çıxdı ki, yəni sanki məndə belə bir təsir yarandı ki, oponentin deməsindən belə çıxır ki, hə, 32 dəfə yəni Moskvaya bir dəfə Türkiyə. Ankara'ya getməliydi. Bəlkə də demək istəyirdi, balans olmalıydı, yəni bərabər sayda vesaire. Təxminən bu şəkildə. Amma məndə yəni o cür bir demək reaksiya əslində buna yarandı. Ki, niyə bu cür münasibətlər, bu cür reaksiyalar yaranır? Bu prinsipçən, amma hər kəsin özünün mövqeyə malik olmaq, onu ifadə etmək hüququ da var. Yəni bunu da yəni qəbul eləyək. Məncə yəni bundan oldu.